Ötən gün 83 yaşında dünyasını dəyişən Azərbaycanın əməkdar xanəndəsi Süleyman Abdullayevin qızı Aygün atasının son vəsiyyətlərini açıqlayıb. O, Yeni Çağız saytına bunları deyib. Atam vəfat etməzdən öncə mənə dedi ki, 3 vəsiyyətim var, onları mütləq şəkildə yerinə yetirərsiniz. Birinci dedi ki, onu anamın yanında dəfn edək. Demişdi ki, məni dövlət Fəxri Xiyabanda dəfn etmək istəsə təşəkkür edərsiniz, amma buna ehtiyac yoxdur. İkinci vəsiyyəti öz qaldığı evi mənə bağışladı. Üçüncü vəsiyyəti isə o idi ki, Füzulinin Qoç Əhmədli kəndindəki ata-baba evini aparıcı naniyə verərsiniz, dedi. Çünki atam nanənin ona göstərdiyi diqqət və qayğıdan çox razı idi. Nanəni çox istəyirdi, evin halallığını da verdi, deyə qıza Aygün bildirib.